Dostlar, hal-hazırda Koranı 3 gün kəndində, 2 gün bundan qabaq belə bir gün şahid kimi gələn o əskər Yaraliyev Fərdi Namik oğlugilin evindəyəm. Qubaranın 3 gün kəndi. İndi hal-hazırda ailə ilə yayılan xəbərlərə görə mən istəyirəm ki, hamısından bir-bir canlı olaraq eşidin ki, harada nə baş verib. Səhvləməmsə atasıdır. Əmin, siz atasısınız da. Necə olub? Sizə nə vaxt zəng gəlib? Bu şuna, bu şuna lektürədir. Əmin, qoy pata. Əmin. İna, çoğur. Kimsiz? Dayısı. Dayısı ad familiyanızdadır. Bir dənə sakit olun, xahiş edirəm. Xahiş edirəm, sakit olun. Necə olub əmi? Bizə bir dənə izah eləyin. Bir dənə sakit olun. Necə olub? Günorta ərazilərində ata-anasınla danışıblar saat 12:49-da. Birinci bir 5-10 dəqiqə danışıblar telefonla, uşaq danışıblarla. Sonra ikinci dəfə 13:27-də 2 dəqiqə 38 saniyə danışılıb bu. Danışıq gedib telefonda. Həmin vaxtı uşaq telefonda deyib, bir də bu nömrəyə zəng eləmə, o momentdə hirsi. Bu da batıb, rəyə görə. Rəyə görə 13:50-də bu kakputa suda batıb. Biz inanmırıq. Bu tələm tələsi orada hirsi telefonu söndürdü, o momentdə... Biz elə fikirləşirik ki, kimdənsə dalaşıb və yaxud vurublar bunu, görməmişik. Biz burada, o orada. Bu 20 dəqiqə müddətində, yəni ki, o özünü çaya ata bilməz. Bəli şübhələr bizi şeyləyir, deyiblər ki, qoya, zəng də gəlir, adamı da deyə bilərəm. Qoya, Anar Bağrov adlı adamla təkbətək dalaşıb, bilmirəm tək olub, kimi olub onunla. Axır dalaşıblar, baş nahiyyəsindən vurublar daşlandı, küt alətləndi, sonra... Aparıb meyiti gizlətmək istəyiblər. Görüblər, meyiti gizlətmək yeri yoxdur. Aparıb başını suya salıblar. Ki ölsün. Sonra tuluyublar çaya. Bildiyimiz budur. Eşitdiyimiz budur. Aksarlı getir. Biz də şəkillərin zadını çəkib. Hər bütün şeylər hamısı bizədir. Dakazatiyası olar. Bugün də gedmişik icra hakiminə. İcra hakiminə. Quban baş prokuroru. İcra hakimidir, nümayəndələri bizi qəbulləyib, yaxşıca qəbullədilər. Biz də vəd verdilər ki, cinayətkarlar tutulacaq, tapılacaq, istintaq gedir, biz də göndərəcəklər ora, məlumatlar bura gələcək. Burada tanış olandan sonra bizi göndərəcəklər hadisə yerinə. Gedəcəyik, hər tərəfli öyrənəcəyik, ancaq bu işi qoymayacaq. Sən onu axır, bilim ki, bu düşmənim kimdir? Bu uşağı vurublar, həqiqətən özü batıbmı? Bunu cinayətkarın bəli, bu aşkara çıxarılmalıdır. Siyo, dediyimiz bu qədər. Çox sakit şahidim. Mən həmçi oluyam, mən də iştirak eləmək istəyirəm. Heç bir valideynlərin icazəsiz, heç bir xəbər eləmədən meyiti yarıblar. Baş hissəsindən də yarıblar, bədəni də yarıblar. Bizə maraqlıdır ki, bu niyə valideynlərin icazəsiz bu meyit yarılmalıdır. Kimə zəngilir, kimdən məsləhət alıb, heç kimdən xəbərsiz. Necə oldu ki, evlə danışan bir yarım saatdən sonra uşağın ölüm xəbərini düşünür. Xidmət vaxtı mənə maraqlı odur ki, zabit üstündə olmadan bu əskər nə tər xidmət yerini dəyişə bilər və yaxud xidmətə gedə bilər. Nə tər olur, bu çox mənə maraqlıdır. Mən hərbidə özüm olmuşam, mən elə şey görməmişəm. Bu gələn zabitə, meydi gətirən zabit də deyir ki, qax xudaqdanam, qax başqa yerdənam. Demir heç nə, hər şeyi gizlədir. Sənədi yox, bir şey yox. Sonra meyid bastırandan sonra çıxıb dedi ki, əskər yaxşı əskər olub. Nə tər oldu indi yaxşı əskər oldu? Haradan tanıdın, bayaqdan boynunu almırdı. Yaxşı əskər idi. Biz də şübhəliyik ona görə. Biz də onun yıqanı yerdə qoymaq istəmirik. Biz sübut kimi biz istəyirik ki, onun ölən adamın tapmağı lazımdır. Cəzasını çəkməlidir. Qatil var onun, qatil. Tabut xanım. Bizə də maraqlı odur ki, tabutu da gətirib, tabut da özünlə aparıblar. Bir-bir danışın ki. Çox maraqlıdır, çox şübhəli bir söhbətdir. Əskər çiynində gəlməlidir. Əskər çiynində gəlməlidir. Uşaq böyütürük, saxlayırıq. Nəvə böyütürük, saç ağartırıq. Bəli, heç bir yerdə iş yeri yoxdur. Kasıbçılıqla böyürtkən gətirib, zoğal gətirib, analar bala saxlayır. Meşələrdən yığır, belə daş yığır, bala saxlayır, böyütürük. Vətən yolunda saldat yola salırıq. Bəli, vətən yolunda saldat öləndə biz analar fəxr eləyirik.
Əskərimizle, şehidimizle. Biz vətəni korumağa göndəririk ballarımızı. Biz şehid olmağa göndəririk ballarımızı. Biz prezidentimizin fermanına, əmrinə tabiyik həmişə. Tabi de olmalıyıq. Çünkü biz Azərbaycan dövlətində yaşayırıq. Azərbaycanlıyıq biz. Biz prezidentin fermanına layık bir analarıq. Ama yere salıp, əskərimizi yere salıp, tabutu dövlətimizin gücü yok idi. O tabutu qaytarıb apardılar. Biz analar için təsir eləyir. Niye o günü o şehidimizi getiriblər? Biz şehid veririk, şehid deyirik. Ancak dövlət şehid adı vermir ona. Ancak niye burada cavanlarımızdı? Hirsli başdı, danışıblar o günü burada. Tələb eləyiblər, niye suya tükülü düşüb ölüb deyir. Yarım saat, bəli, anasına danışan yarım saatdan bir haber gəlib ki, uşağımız ölüb gəlir. Heç bir yerdə belənçik bir faciə ola bilməz. Ola bilməz ki, mən cavanam, məsələn özümdən demirəm, mən bir ana kimi çıxış eləyirəm. Mənim oğlum bu saat polis idarəsindədir. Ad familiyası necədir? Mirzəliyev Azad Əliyar oğlu, xaiş eləyirəm. Bax, Quba rayonunun icra hakimiyyətindən, Quba rayonunun daxili işlər şöbəsindən, baş hərbi bəli müdafiə nazirindən, Azərbaycan Respublikasının müdafiə nazirindən xahiş eləyirəm. Mən bir ana kimi Mehriban Əliyevdən xahiş eləyirəm. Niyə görə cavanlarımızdır, başı hirslidir, tələb eləyir. Bu saat zəng gəlib, niyə ölü gəlmədi bu kəndə? Bəli, belə deyib deyə. Niyə mənim uşağımı tutub bugün polis idarəsindədir? Neçə nəfər saxlanılanlar var? Mənim uşağım oradadır. Mən bilmirəm daha əllərində deyir polislərin siyahı, danışan o günü danışanların siyahısı. İşte olanları işten azadlayır. Bəli, müdürləri zəngləyib aparıb, gəl işten çıx sən danışmırsan. Niyə görə? Mənim yerlimdir, mənim cemaatımdır. Mən danışmalıyam. Çünki bu ailəni mən yaxşı tanıyıram. Bu ananın yüzünə bax, oğul böyütüb. Yola salıb, əskər yola salıb. Vay, bəli, şəhid olaydı, dövlət yolunda, vətən yolunda şəhid olaydı. Biz analar böyle evde otura bilmərik. Biz ballarımızı böyütürük. Qoy şəhid olsun ballarımız, vətənimiz qaytarsılsın. Şəhid olsa adam. Amma belə yox, belə yox. Deyib ki, mama deyib, saat 4-də mən çıxmalıyam deyib, postu təhvil verməliyəm. Axı saat 4-də olmamış bunu meyti hardan şey edədilər? Niyə? Niyə bu tələb eləyir ki? Bacım uşağı gözləyir ki, infarkt keçirtən xəstə bacım. Uşağı gözlük ki, oğul gelip beni saklayacağım. Saklasın vətən gelip bacımı. Gelip saklasın bu bacımı vətən. Özünə qəsd etmək istəyir. Özünü öldürüyor. Biz bacılar saklaya bilmir o bunu. O tek ölmür be. Gelsin vətən durdu dalında. Arxayın ol, mən otaya düşmürəm, ama deyim mənə həmişə. Uşağım otaya düşməyib. Yalan söyledim, uşağımı vurublar. Xahiş edirəm, Mehribana, Mehriban Əliyeva. Mən uşağımı qanı yerdə qoymasın. Mən uşağımı tapsın kim öldürübsə. Mən uşağımı çaya düşməyib. Ümumiyyətlə onun çayda belə çimmək filan belə bir... Yox. Ora qardaşım gedib bacısını toyuna getirməyə məzuniyyata. Qardaşıma, əmə oğlum uzaqdan göstərib ki, burada çay var. Ama uçayın ərazisinə istəmədi. İmin evə gəlməyə 3 ay qalmış kimmək. Nətər oldu? 3 ay xidmət var. Xidmət var. Xahiş eləyirəm. Quba rayon daxili işlər şöbəsindən. Qoy bizim kəndimizin cavanlarını incitməsinlər. Niyə incitirlər? Yanırlar da uşaqlar yanırlar. Bu niyət gələn günü qardaşıma balasını əskər yola salmışam. Əskərliyə gidib Bərdə rayonuna. Bəli. Niyə görə mənim balamı yoldan tutub aparmalıdır? Niyə görə işini hədələməlidir? Niyə görə cavanlarımızı polislər hədələməlidir? Niyə görə gəlib orada post qurulublar ki, adları əlində şəhidə, orada danışanları tutub aparırlar? Niyə görə? Tələb eləyirəm, özüm də birinci növbədə tələb eləyirəm ki, mənim uşağım nə iş görüb ki, tutub aparıblar? Danışıb, cəmaat hamısı danışıb. Cəmaatdan ötürü danışıb. Cinayəti nədir onun? Ne cinayeti var balamın, mən uşağımın tutma parmağına? Uşaqlar evde taşıb, lakin meyti açmağı koymurdu. Meyti açmağı koymurdu, bəli. Biz açıb meytimizə baxırıq. Anadır, bir ildir vətənə verib uşağı. Uşağın meytini görmək istəyir uşaq. Koymurdular meyti açmağa. Uşaqlar dikitlər, cavanlar ki, meyti verib baxırıq. Hamısı uşaq istəyir. Bəli, polislər koymurdu meyti açmağa. Uşaqca hamısı ölürlər. Daha ne işi bu burada? Bir iş de olmayıb. Polislər olmayıb, uşaq deyib ki, gizli telefonla. Görüm ki, adboy ki, nəsə uşaq təzdənən diyan deyib, hirsli, nəsə gizir söhbət edir. Gizir burada danışıb, gizir telefonla danışıb,
Uşağı elinden çıxartıb vurub uşağı. Mən deyim, belə deyirəm. Mən xala belə deyirəm. Gizel vurub onu. Tələ bilirəm mən onu. Onu mən tələ bilirəm. Onu mən tələ bilirəm. Biz bacılar ev içində atıb tutmuş o deyə özünü xəstə edə bilməyəm. Bu xəstə evini fark keçirdim. Neçə il vardı xəstə yatan bacım. Paraliz. Uşağı yolu gözləyib ki, uşağı gəlir mən saxlayacağım. Kim saxlayacağım deyə saxlasın şu vətən. Hardan dolasın. Vətən saxlasın. Verirlər rüşvət, getirib ömürlük versinlər. Hər an gelsinlər. Bizə sən özü təqdim eləsən nənəsən? Hə. Adın nədir nənə? Vəzifə Murtazəliyeva. Hə. Buyur nənə. Hə. Fərdi 5 ildən bir uşaq olub məni gəlinim kimi bunun üçün. 5 ildə bir quruq can yanıb ürəyim. Neçə nəvələri vətən saxlamağa göndərmişəm. 14-15 dənə nəvəni göndərmişəm can oğul. Məni boynumu nöş sindirdi. 35 il fəhlə işləmişəm can oğul. 6 uşağı yerləşdirmişəm can oğul. Bu yerdə bax, bu məktəbdə 7 il işləmişəm can oğul. Su gətirib. Niyə məni uşağımı üldürət? Məni uşağımın taqsiri varsa, gəlib nənəmə, mən büyüqəm, mən büyüqəm. Bax, tək dayana bilmirəm. Sindirik müdə. Uşaq çox sakit uşaqım, çox sakit. Can oğul, dillərə dastan olun mən uşağım. Dünyasında bu kənddəki uşaqlar ağlıya ürüb dünə. Can, uşaqlar gidiblər ki, can verdi, aman verdi. Bir iş, belə bir büyük iş belə deyəndə verdi. Namiki oğlu, Namiki oğlu, bana 5 ildən tələbləmişəm bu gəlindən, de bu ilə var timtik. Can oğlu, neçə nəvələri göndərmişəm vətən saxlamağa. Bu cavanların nə günahı var, bu cavanlar uyana bilmir, gediblər ki, niyə belirli gəlindən? Bu cavanlar bizi, bunları istəməsə, dünənlər, cümə axşamı günü gətirdi, dünən, üçünə gündən ağlıya yayılıq tutadı. Bizi cemaat uşaqları bala. Həyif fərdinin, həyif fərdinin. Can oğul, mən dünyasında dövlətə heç danışmıram. Deyirəm qanunla gətirsin mən şamı. Alıb da tabiti, tabutu burdan. Aparıb, harda varsa bilmirdik. Qəbir üstə gidib. Deyiblər ki, o uşaq yaxşı uşaq idi. Adı biz də acığımız gələd ki, bu uşaq yazıq idi, deyədi. Mənə deyədi gəlib. Büyük mənəm, 72 yaşım var bala. Mənim balamı nə təhər saxlasın? Bu dövlət qanunu yoxdur. Mehri bana tələb edirəm. Mən savadsız deyiləm. Can oğul, mən uşaqlarıma bir qatıq vermiyim. Bax, burada danışan nəvə var mənim. Nahir, gəl bana bura. Gəl bana bura. Danışsın. Neçə il daş kəsənə gidib. Gözüm burada, bunu da qoy, deyə buraca. Yiyib, qarışqalar. Bibiləri ağlıya ürüb. Can oğul, neçə uşağı göndərmişəm. Desin ki, gəlib, nəvəmi taqsını var, yeysin mənəm. O gəlir də heç döş də vermiyib, mən saxlamışam bana. Neçə ölüb bu uşaq, subut verir. Mən tələbiyyəm. Bir də söz deyim mən, niyə bu uşaq ölməklə ofiserlərin neçəsinin nömrəsi var məndə? Hamı söndürüblər telefonları, hamı söndürüblər, niyə? Niyə bir də demir ki, ay bacım, ay bacım, bəs belə hadisə olur. Dayan, nənəm, nənə, mən o baram burada. Ne o, pindi ağacı dibinde. Nene, hay bala. Haradasan nene? Mane olmuyor. Ben yanırsam, yürürsem. Nene, nene haradasan? Bak bala, bu pindi ağacı dibinde varım. Nene, üzümü sakla. 2 ay kalıp, 80 gün kalıp ben gelmeğe. Can nene, aman nene, üzümü sakla.
Oradan da bana. Dinle. Oradan da bana oğul. Fıçı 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 ses gelir ki uşağımı eli tutur ki ben işitmesin deyip. Ne cevap varsa ne diyese getirir. Beni uşağımı taksır et. Taksırı veren gün şu olsun da beni uşağımı apar. Giden sakit olun. Sakit olun. Beni uşağım getirip gelmiyor. Ancak ben uşağımı taksır edisi Ermeni uğurlayıp şey alıp aparmıyım skalattan. Sen diyen kimi o taraftan, bu taraftan, harice giden uşak değil. Kim deyipse, lebbi, lebbi. Bu kentteki uşaklar, o tabut gelende bala, hükür hükür ağlayıp cavanlar. Tutup aparı polisi yine, tutup aparı polisi uşakları. Ne? Gitmişim oğul, sen dayan. Sen dayan. Sen halası. Bir bir danışın, bir bir. Sen halasısın, beni yüreğim yanır, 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 yanır. Perdiden türü. Mehri bana çok, çok. Ben hahis değilim ki, beni uşağımız getir. Getirin desin ki böyle kulağı kes ben uşağımı taksirim at bacağım üstte ne razı de bir uşağı dünyanın başına alıp aparıp getirin miyeti hakla yerde getirin verin oğul bu hardan dönüldü esker. İki ay kalmıştı balam için. Ağabeyin nerede geri kaytardık her yoldan. Ha gel bu uçak. Bir yıl bir dayan dayansın. Mene, menem cevap de. Bir yıl üç ay. Apskeye de gelmeyeyim ben balam. Anne, canine de Ferrari koymuyor var. Karantin. Karantin. Yanık ol düz, düz. 60 bana pul göndermişim balam için. Pasolke göndermişim balam için. Her şey. Besli karalar. Besler hapsiz. Siz de çok kureyin dolu bitemedi. Bu senlere besmeyeceğim. Bir kardeşi, bir bacı bir kardeş idiler bana. Şimdi kalın böyle. Kanı yerde kalmasın. Kardeşim de kanı yerde kalmasın. Dostlar bak böyle, yani Qubaroyunun Üsküdar kəndində dünən o nəşi gətirilib, bastırılan Yaraliyev Fərdi Namik oğlunun evindəyəm. Ailəyə verilən məlumata görə çayda boğulub. Məcburla açıb cəsədə baxanda görüblər ki, başında deşilmiş, kəsilmiş, nəsə belə zədə var. Yəni, reallıq bu. Hal-hazırda ailə öz övladının araşdırılmasını tələb eləyir və eyni zamanda əskərin cəsədi gələndə burada cəmaatın elə bil toplaşması zamanı biraz hara qışqırıq salan kənd sakinlərini də aparıblar Qubaroyun polis şöbəsinə və kənd sakinləri onların da dərhal buraxılmasını və ümumiyyət sakinlərini ona görə incitməsinlər. Məsələ budur. Bütün kənd hüzur evinə gəlir, gedir, belə. Neçə nəfər aparıblar? İki nəfəri tutub aparıblar. İki nəfəri tutublar, hələ bir... Bu ölül səbəbi bilməkçilərdir, nəyə görə ölüb səbəbin dişlərdir. Vayənindən bu səbəbin dişlərdir. Bu karantin vaxtında işləyən post keçib, heç bir sənədsiz, heç bir qayda qanunsuz. Necə ola bilər, meyti gətirib, atıb getirib, çıxıb gediblər burada. Sənədsiz veriblər. Özlərinə deyir o ki, təqdim edin sənədlər, heç bir sənəd. Bir dəqiq bir məlumat verən yox. Belə dostlar.